2021-ci ilin yanvarının 1-dən etibarən təkmilləşdirilmiş, sadələşdirilmiş bəyannamə elektron ticarət, yəni Smart Customs layihəsinin tətbiqinə başlanılacaq. Ölkədəki mövcud vəziyyətlə əlaqədar tətbiqindən müvəqqəti fasilə verilən Smart Customs daha da təkmilləşdirilmiş formada istifadəçilərə təqdim olunacaq. Yanvarın 1-dən etibarən fiziki şəxslər tərəfindən poçt göndərişləri və daşıyıcı şirkətlər vasitəsilə xaricdən edilən sifarişlərin Smart Customs tətbiqi ilə bəyan edilməsi məcburidir. Dövlət Gömrük Komitəsinin rəsmi internet səhifəsindən və sosial şəbəkələrdəki hesablarından tətbiqdən istifadəyə dair ətraflı məlumat almaq olar. Qeyd edək ki, yeni layihə elektron ticarətin daha şəffaf və sürətli həyata keçirilməsinə, xidmət səviyyəsinin yüksəlməsinə, vaxt itkisinin aradan qaldırılmasına, vətəndaş-məmur təmasının minimuma endirilməsinə, gömrük statistikasının düzgün aparılmasına, mövcud resurslardan səmərəli şəkildə istifadə edilməsinə şərait yaradacaq.